5 il öncə yarandıq. Bu illər ərzində Azərbaycanın ən geniş profilli və müasir avadanlıqla təchiz olunmuş mərkəzlərindən birinə çevrildik. Sıralarımızda ən yaxşı həkim və mütəxəssisləri birləşdirdik. 5 il ərzində 371.677-dən çox xəstə qəbul etdik. Ölkədə ilk dəfə suda doğuş qəbul etdik. 2000-dən çox uşaq gözlərini dünyaya ilk dəfə mərkəzimizdə açdı. Oftalmoloqlarımız 5 ildə 20.000-ə yaxın xəstəni müayinə etdi. 6.000-ə yaxın əməliyyat apardı. Kardioloqlarımız 34.000-ə yaxın xəstənin ürəyinə əlavə güc verdi. Müasir invaziv radiologiya sahəsini Azərbaycanda inkişaf etdirdik. Laboratoriyamızı beynəlxalq ISO 15189 standartına çatdırdıq. Dünya Səhiyyə Mərkəzlərinin akkreditasiyasını keçirən Joint Commission International təşkilatının qızıl fərqlənmə nişanını aldıq. Bu 5 il ərzində bir məqsədə xidmət etdik. İnsanlara keyfiyyətli səhiyyə xidməti göstərmək. Bütün istiqamətlərdə fəaliyyətimizi genişləndirmək, daha müasir avadanlıq, daha peşəkar həkimlərlə işləmək niyyətindəyik. Bizimlə sağlam olun!